Sumqayıt Texnologiyalar Parkında Azərbaycanda ilk dəfə olaraq dizel generatorlarının istehsalına başlanılıb. Məqsəd Azərbaycanın daxili bazarında olan tələbatı ödəməklə yanaşı, ixrac proseslərinə də start verməkdir. Artıq bu istiqamətdə danışıqlara başlanılıb. İlk mərhələdə ixracın Mərkəzi Asiya və Afrika ölkələrinə olacağı gözlənilir. Sumqayıt Texnologiyalar Parkında elektrik avadanlıqları zavodu, sinkləmə zavodu və kabel zavodu fəaliyyət göstərir. Kabel zavodu 120 min ton istehsal gücünə malikdir. İstehsal olunan məhsulların 70% daxili sifarişlər üçün nəzərdə tutulsa da, ixrac da mövcuddur. İxraca aiddir Qazaxıstan, Özbəkistan, Gürcüstan, Ukrayna, Rusiya və digər yaxın ölkələrə. Amma yaxın gələcəkdə biz planlaşdırırıq Avropa ölkələrinə satışları həyata keçirək. Bura aiddir Macaristan və digər böyük Avropanın digər böyük ölkələri daxildir. Öyrəndiyimiz ən önəmli məqamsa zavodda Azərbaycanda ilk dəfə olaraq dizel generatorlarının istehsalına başlandığı oldu. İlin sonuna qədər Orta Asiya və Afrika ölkələrinə 100 ədəd generatorun ixracı gözlənilir. İstehsal potensialına gəlincə gündəlik bizim generator istehsal potensialımız bir növbə əgər işləsək 15 ədəd dizel generatorun istehsalını həyata keçirə bilərik. Toplam götürəndə aylıq 300-350 ədəd ilə 4000-ə yaxın dizel generator istehsal edəcək potensialımız var. Generatorların prototip nümunələri ilə tanış olmaq fürsətimiz də oldu. Arxamda gördüyünüz generatorların komplektləşdirici hissələri Türkiyə, Avropa, Amerika Birləşmiş Ştatları və Çindən idxal olunur. Detalların 50% isə yerli zavodun istehsalıdır. Gələcəkdə bu rəqəmin 70%-ə çatdırılması gözlənilir. Əhalinin rahatlığını təmin edən ödəmə terminallarının da bu zavodda istehsal olunması maraq doğuran digər məqamlardan idi. Anar Abbasov, Sərxan Daşdəmirov, İTV Xəbər.